çağırır. Hər birinizi bugün bu tədbirdə iştirakınız üçün dəvət buyurduğunuz üçün təşəkkürümüzü bildiririk. Bugün bilirsiniz ki, Kuzey Kıbrıs Türk Cumhuriyyətinin yaranmasının 33-cü il dönümü ilə bağlı Türk Universitetləri məzunları İctimai Birliyi, Kuzey Kıbrıs Türk Cumhuriyyətinin Bakıdakı səfirliyi və Xətai Sənət Mərkəzinin birgə bir proyekti vardır ki, biz Kuzey Kıbrıs Türk Cumhuriyyətinin 33 illiyi ilə bağlı Azərbaycanlı uşaqların gözü ilə bir sərgi təşkil etmişdik. Və bu sərgi əsasında Azərbaycanlı uşaqlar Kuzey Kıbrıs Türk Cumhuriyyətinin hansı gözlə görürlərsə, o öz hisslərini rəsimlərə çəkərək bizim sərgidə bugünkü gün nümayiş etdirirlər. Siz divarlarda gördüyünüz rəsimlərin hər birini buradakı körpü uşaqlarımız öz əlləri ilə işləmişdilər. Və biz hər bir rəsim sərgisi iştirakçılarına öz təşəkkürümüzü bildiririk ki, bu qısa bir müddətdə öz gözəl fikirlərini, öz ürəklərində olan duyğularını belə bir gözəl rəsimlərlə bizlərə nümayiş etdirdilər. İndi isə Türk dünyası uğrunda şəhid olmuş şəhidlərimizə ruhunu bir dəqiqəlik sükunda yad etmək istərdik. Allah bütün şəhidlərimizə rəhmət etsin. İndi isə Azərbaycan Respublikasının himnini səsləndirək canlı şəkildə. Bye.
Əgər dövlət himnləri səsləndirilirsə, Türk dünyasının unudulmaz liderləri var ki, ulu öndərləri vardır ki, bunları almamaq olmaz. Biz bugün bu tədbiri başlamamışdan öncə ilk növbədə bütün Türk Cümhuriyyətinin Atatürk'ü olan Mustafa Kemal Atatürk'ü anırıq. Biz ulu öndər Heydər Əliyevi anırıq və Kuzey Kıbrıs Türk Cümhuriyyətinin banisi Rauf Dektaş'ı anırıq. Allah onlara gəni gəni rəhmət etsin ki, onlar Türk dünyasının yol göstəricisi olmuşlar və bugünkü gün çiçəklənən Türk dünyasının banisləri olmuşlar. Əziz gənclər, heç bir zaman bu üçlüyü unutmaq olmaz və biz bu üçlüyü ilə hər zaman fəxr etmişik, hər zamanda bizim qəlbimizdə onlar yaşayacaqlar. İndi isə sözü tədbirimizi açıq elan edirik. Sözü ilk növbədə Kuzey Kıbrıs Türk Cümhuriyyətinin səlahiyyətli səfiri, Bakıdakı səlahiyyətli səfiri Ufuk Tuncanın xanımı dəvət etmək istəyirik. Onun öz gözəl sözləri ilə sizləri salamlayardı. Buyurun. Sayın Milletvekilim Əlilana, Sayın Büyükəlçim, değerli anne babalar ve sevgili yavrularımız, çocuklarımız, hepiniz hoş geldiniz. Ben çok etkilendim bugün. Gerçekten çocuklarımız, yavrularımızın eserleri çok güzel. Hepinize eline sağlık. Türkiye Üniversiteleri Mezunları İçtimai Birliği'ne, Hatay Sanat Merkezi'ne katkılarından, diş birliğinden dolayı çok teşekkür ediyorum. Ve bu etkinliği artık geleneksel hale getirelim diyorum. Her yıl düzenleyelim, çocuklarımıza Kuzey Kıbrıs sevgisini daha da aşılayalım. Çok teşekkür ediyorum. Sizi daha fazla bekletmek istemiyorum. Çocuklarımızın gözlerine döküyorum. Sağ olun. Biz de size teşekkür ediyoruz hoş sözleriniz için. İndi isə tüm Üniversiteler Mezunları İçtimai Birliği'nin sədri Çingiz Bayramova söz verilmelidir. Alkışlarınız açıqlar. Əziz uşaqlar, çocuklar, sayın böyüyəçim, böyüyücülərim, sayın millətvəkilim, İctimai Birlik sədəfiklər, sədəfiləri, hükümətlər, nümayəndələr, hamımızı mən də təşkilatımız və üçlü adından təbrik edirəm. Belə gözəl bayramımızdır. Kuzey Kıbrıs Türk Cümhuriyyəti hər 5 Türk üçün əziz bir dövlətdir. Çünki bu dövlət hər bir Türk dövlətinin yəni ürəyindədir, hər bir Türk xalqının, toplumunun ürəyindədir və Azərbaycanda elə insan tapılmaz ki, Şimalı Kipir Türk Respublikasını tanımasın. Biz düzdür, dövlət olaraq rəsmi tanımasaq da, marqa rəsmi hər birimiz biz Şimalı Kipir Türk Respublikasını tanıyırıq və burada onun salahiyyətli səfiri xanım çıxış etdi və çox sevindik ki, Kuzey Kıbrısımız var. Kuzey Kıbrıs 33 il yox, 333 illiyini inşallah var. Və bugün bir gün vaxt olar, Birləşmiş Millətlər Təşkilatında Kuzey Kıbrısında bayrağı asılar. Biz hər birimiz o günü arzuluyoruz. Mən sizə təşəkkür edirəm ki, qısa bir müddətdə, bir ayın içərisində bu qədər iştirakçı oldu və hər birimiz də Kuzey Kıbrısı bizə də ürəyinizdə keçən duyğularını siz özünüz rəsmində ifadə etdiniz. Nə qədər gözəl olduğunu və xüsusilə də demək istəyirdim ki, Azərbaycanın Kuzey Kıbrıs Türk Cümhuriyyəti və Türkiyənin birliyində Türk dünyasını siz burada öz əsərlərinizdə göstəribsiniz. İnanıram ki, siz böyüyəndə daha güclü bir rəssam olacaqsınız. Və Şimalı Kıbrıs Türk Respublikasında Respublikasına Azərbaycanda olan sevgisini siz buralarınızda göstəribsiniz. Sizə təşəkkür edirəm. Çox sağ olun. Sözü Türk Cumhuriyeti'nin Bakı'daki selahiyyatı sefiri Erkan Olava vermek isterdim. Alkışlarınızı. Kıymetli veliler, sevgili çocuklar, değerli dersler, sayın bugün burada çok güzel resimlerle karşılaştık. Hepinizin ellerine sağlık. Çok güzel insanlar çıkarmışsınız. İnşallah büyüyünce de daha güzellerini yapacaksınız. Ben bu serginin hazırlanmasında ve gerçekleştirmesine emeği geçen herkese teşekkür ediyorum. Kuzey Kıbrıs Türk Cumhuriyeti'nin yıldış yıllarını tekrar kutluyorum. Hepinize iyi günler diliyorum. Çok sağ olun. Teşekkür ederim. Bizim komutanımızın sırasında sevimli
millət vəkilimiz Gözəl xanıma Kəndə Paşayeva buradadır. Biz ona söz vermək istərdik. Buyursun Kəndə xanım. Çok değerli GGT temsilcilerim, değerli babalarımız, valiler, bugünler çok özel bir gündür. Çünkü bizim gençliğimiz öyle yetişmelidir, siz öyle büyümelisiniz ki Azerbaycan kadar Türkiye, Kuzey Kıbrıs ve diğer Türk Cumhuriyetleri ve toplumları da bizim vatanımızdır. Biz de onların bir parçasıyız. Çünkü biz büyük bir milletin evlatlarıyız. Ona görə də bu sərgini təşkil edən bütün insanlara təşəkkür edirəm. Müəllimlərə, hocalarına, bizim çocuqlarımızın, balalarımızın təşəkkür edirəm ki, onlar belə duyğu ilə, sevgi ilə bu rəsim sərgisini hazırlayırlar. Amma gənclərimizə bir, balalarımıza bir istəyim var. Biz o birliyimizin, bərabərliyimizin daha güclü olması üçün hamımız nə edə bilərik dediyimiz zaman bizim buradakı balalarımız, gənclərimiz necə ki Azərbaycan himnini oxuduq, eyni dərəcədə də Türkiyəmizin istiqlal marşını da oxumamız lazımdır. Düzdür mü? Mən Türkiyədə gedəndə sizin kimi balalarla görüşəndə də bunu deyirəm. İstiqlal marşımız qədər də Azərbaycan himnimizə oxumaq lazımdır. Bunu öyrənmək çətin deyil. Amma biz hamımız birlik bərabərliyi içində hər iki marşımızı gözəl şəkildə oxusaq himnimizi, bu daha da gözəl olar, deyil mi? İnanıram ki, babalarımız necə ki gözəl oxuyurlar Azərbaycan himnini, istiqlal marşımızı da eləcə oxuyacaqlar. Çünki Türkiyə Cumhuriyyəti də bizim cumhuriyyətimiz deyil zamanda. Bizim dedelerimizin, bak buradaki babalarımızın belki eleleri var, onların dedeleri de Çanakkale'den İstiklal Savaşı'na kadar onların kanı var. O vatan torpaqlarında ona göre uşaqlarımızın bilmesi gerekir. Kuzey Kıbrıs Türk Cumhuriyetimizde de, Kuzey Kıbrıs Türk Cumhuriyetimizde de nice nice deyirik bayramları beraber şekilde dinleyip, ben de böyle yeğenimin teklifini destekleyirəm. Hatayi Sənət Mərkəzi buradadır. Artık bu yıldan her yıl bu ənənə devam eləsin. Çünkü her yıl belə bir sərgi keçirirsem bu gənclərimiz üçün onların birlik bərabərliyinə baxış üçün çok önemli olar ki her yıl belə bir sərgi olsun da ben inanıram ki bu olacak. Təbrik edirəm, uğurlar diliyorum. Çok sağ olun. Səhv dələmiyəm. Bayramlı nazim buyursun. Əmin
Teşekkür ederiz. İndiyse bir kısaca fasile. Bayramlı Nazim Palamız bizim hem güzel resim çekir, hem güzel... Əskərov Məhəmməd. Babayev Əliyə. Babayev Nərgiz. Balayev Zəhra. Zəhmət olmasa. Balayev Zəhra. Sizsiz. Yox, mənə verin. Məlliməsi. Məlliməsi. Keçir. Alqışlayaq gözəl müəllimlərimizi, şagirdlərimizlə gözəl çalışdıqları üçün. Bəşilova Nəzrin. Nərimin. Bəşilova Nərimin. Əliyev Yusif. Alanlar çox da zəhmət olmasa. Səhnəni biraz genişləndirək, xayiş edirik. Səhnəni genişləndirək. Təkdiləşmək gözəl alınır. Əhmədzadə Kəman. Əhmədov Aydın. Əhmədova Leyla. Sadıqov Davud. Xayiş edirik, səhnəni biraz genişləndirək, əsas valideynləriniz bir az sakitliyə riayət edək. Davud. Səmədli Rəna. Səmədova Selin. Səmədova Selin. Səmədova Sevin. Səmədova Sevin. Süleymanlı Günür. Əsəbli Səriyə. Süleymanlı Günür. Məlikli Aydan. Məlikli Aydan. Məmmədova Fidan. Məmmədova Fidan. Haqqız baxırıq. Məmmədli Günay. Məmmədli Günay. Məmmədova Fatimə. Çox sağ ol. Bizim burada. Mustafayova Gülay. Məmmədzadə Tofiq. Yenə gəldilər, ey qabaqlar. Arxaya çəkinin, arxaya. Məmmədzadə Tofiq. Heç bir üzə şəkil verməyəm. Məsimova Mədinə. Muradova Şaləm. Bir də koridor açıq, onun yanından kez geçsin. Kızım kızım gel buraya bak. Gel. Gel. Senleri genişlendirelim. Yakubov Elmir. Kızım bak buraya. Yakubov Elmir. Bakın arkadaş bakın. Şeliyev Agil. Agil.